Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Şikayətim budur ki, xahiş edirəm ki, Bərdə rayonu Arabaçılar kəndində yaşayıram, Söynallar Sovetliyinin sakiniyəm. Bizim ərazi Söynallar Sovetliyinin ərazisi 2776 hektardan ibarətdir. O 2700 hektarın torpaq ərazi, sahə ərazimizin 3-də 1 hissəsi kənd cəmaatının əhalisinə pay torpağı kimi verilmişdir. Məndə olan məlumata görə 3-də 1 hissəsi bələdiyyə torpağında saxlanılmışdır. 3-də 1 hissəsi Qosfond torpağında saxlanmışdır. Qosfond ondağı, yəni ehtiyat fondu, dövlət fondunda qalmışdır. Yəni sizdən şikayətimi sizə bildirməkdə bu internet vasitəsilə sizdən xahiş etməyimin məqsədi budur ki, 2016-cı il tarixdən başlamışam bu pambıxa qayğı atdığı üçün, pambığa yaxşı pul ayrıldığı üçün mənə torpaq verilsin, mən əkin biçinlə məşğul olum, ailəmi, uşağımı dolandırım, mən bir böyük kətdə yaşayıram, ailəmi, uşağımı ictimaiyyətə tanıdım, xeyrində cəmaatin iştirak eləyim, yasında iştirak eləyim və mən öz ailə uşağımı dolandırım, pambıq əkim, taxıl əkim, yonca əkim, heyvandarlıqla məşğul olum, sahibkarlıqla məşğul olum. Mən sahibkarlıqla məşğul olmaqdan ötəri hal-hazırda mənim bu veynim uzun bitkilərə aid kənd təsərrüfatı ilə məşğul olmaqdan ötəri veyn açdırmışam. Hal-hazırda çotçikdə yazır bir neçə müddət. Bu 1998-ci ildə olan zaman ən ağır artilleriyada təhsil aldığım hərbi biletdir. Fəxr edirəm ki, mən Azərbaycan vətəndaşıyam, mən Azərbaycan ordusunda xidmət göstərmişəm. Mən hal-hazırda sizə də onu bildirmək istəyirəm ki, evladlarımı vətənpərvər yetişdirirəm. Mənim çalışdığım, vuruşduğum budur ki, Azərbaycan vətəndaşı kimi gələcəyə yaxşı, sağlam, düşüncəli, sağlam bir əskər kimi yetişdirim. Sağlam bir vəzifəli həkimi, hərbiçi kimi, polis kimi, müəllim kimi bir vətəndaş yetişdirim. Hər bir atanın, ananın arzusudur ki, evladına təhsil versin. Mən ona baxmayaraq, mən Bərdə rayonunun Arabaçılar kəndində yaşayıram. Yerli bələdiyyədən tutmağa başlamışam, icra sovet sədrindən başlamışam, icra hakimiyyətinə yüzlərlə məktub yazmışam, şikayətimi mənfi müsbət cavab yazılmayıb. Bir neçə dəfə Bərdə rayonunun icra hakimiyyəti Vidad İsayevin qəbulunda olmuşam, şikayətim baxılmayıb. Prezident aparatında qəbullara yazılmışam, Zeynal Nağdəliyevin şöbəsinin də ümumi şöbələrdə bir neçə dəfə qəbulda olmuşam. Mənə Əflatun müəllim Bərdənin kuratoru qəbul edib, yanımda telefon bağlantısı yaradıb, Bərdənin icra hakimiyyətindən xahiş edib ki, mənə torpaqla təmin edilsin. Mənim şikayətim mənfi müsbət təmin edilməyib. Gəlmişəm, mən Bakıya getmişəm, mənim futbol topu kimi bu Bərdəyə atıblar, Bərdəyə də gəlmişəm, məni heç top kimi qaytarıb şeyə qoyan olmayıb, meydançıya atan olmayıb. Mənim Bakıya getmişəm, hər bir halda məni futbol topu kimi atıblar Bərdəyə yerli qurumlara. Gəlmişəm, şikayətim baxılmayıb. Yüzlərlə məktub yazmışam, cənab prezident. Yazıb sizə bildirmişəm ki, cənab prezident, mən başa düşürəm, sizin nümayəndəliklər oxuyur. O ərzələrdə üzə pişmişəm, hüquqşünas ediblər bunlar mən. Onu da bilmişəm ki, sizin nümayəndələr oxuyur. Yazıb sizə bildirmişəm ki, cənab prezident, sizdən çox xahiş edirəm. Sizin siyasətiniz nəticəsində Qarabağ torpağı erməni işğalından yaxın gələcəkdə azad ediləcək. Amma mən Bərdə rayonu sakini Bədəlov Vüsal Vahid oğluna yaşadığım ərazidən nə mənə 10-15 sot həyat yanı torpaq sahəsi veriləcək, nə də 2-3 hektar dövlət fondundan 1-3 illik, 4 illik, 5 illik mənə torpaq veriləcək ki, mən ailə uşağımı əkim biçin eləyim, ailə uşağımı sağlayayım, dövlətimə vergi ödüyüm. Bizim Qosfond torpağı olmasa mən bura çıxmazdım. Mənim Qosfond torpağım ən maksimum, ən azı 700 hektardır. 700 hektarında bir-iki adamın adındadır. Bizim dövlət fondu. Burada nə maddi maraq var ki, cənab batçı, Bərdənin icra batçısı Vidad İsayev o torpaqlardan mənə 2 hektar kəstirib vermir, pambıq əkim. Bunun maddi marağı nədir? 700 hektarda göstərmişəm ki, onun 400-500 hektarı bizim hal-hazırda indiki bələdiyyə sədrinin, yaxın qohumlarının, doğmalarının adına mənimsəyib, yerli o vaxtı qaçqınların adına götürülüb, indi hal-hazırda məndə olan məlumata görə səs yazısı da var. Qaçqınların əlindən alınıbdır ki, indi qaçqınların adında torpaq olmaz, icra hakimiyyətinin tərkibindədir, adı mənim, dadı sənin, bu başqaları əkdirib, pişdirir, pambıq əkib, meşoqlarla pulu bankdan çıxardırlar. Sizdən çox xahiş edirəm. Mən prezident aparatında Zeynal Nağdəliyevin onlarla qəbulunda olmuşam.
Mehriban xanımın 2-3 dəfə, 2 dəfə qəbulunda olub. Yox, 2 yox, 1 dəfə qəbulunda olmuşam, canlı qəbulunda da. Yəni orada 2 dənə məmurun qəbulunda olmuşam, 2 dənə cavan oğlanın. Sonra bu yaxında 16-sı qəbula yazılmaq istəyəndə dedilər idman oyunları keçiləcək. Gedin, yəni bir neçə gün, ayın 13 günü qəbula getmişdim, dedilər ayın 16-sından 5 gün açıq qapı elan edilib. Get. Ayın 13-ünü günü Zeynal Nağdəliyevin qəbulunda oldum. Əflatun müəllim mənə bildirdi ki, bəs torpaq qoy bərdənin icabatına tapşırım, sənə torpaqla təmin etsin. Mən də bildirdim ki, mənə 10-15 sot dövlət torpağı, həyatyanı sahə torpağı verəsiz, xahiş edirəm. Və 2-3 hektar mənim ərazimdəki dövlət fondundan ya bələdiyyə torpağından əkin üçün, pambıq əkin üçün, taxıl əkin üçün, yonca əkin üçün mənə torpaq verəsiniz. Sizdən çox xahiş edirəm. Bu ərzələrin hamısı 2016-dan bir neçə 10-15 dənə dəsti Eldar Nuriyev cənablarına göndərmişəm, prezident köməkçisi, dövlət nəzarət şöbəsinin müdürü. Bir neçəsinin 20-30 dənə ayın ikisi günü Mehriban xanımın adına prezident aparatından məktub qutusuna atmışam. Bir neçəsi də başqa nəzarət nazirlər kabinetinə yönəltmişəm, Milli Məclisə yönəltmişəm. Heç biri baxılmır. Mənim evim bu Azərpoçta, yəni bildirirəm ki, 2000-3000 pul ödəmişəm. Bu mənim haqlı olduğumu, haqsız olduğumu niyə mənim bildirmirlər ki, mən qardaş Azərbaycan Respublikasının vətəndaşıyam. Haqqımdır mənə 10-15 sot torpaq verilsin. Mən də Azərbaycan Respublikasının suverenliyi uğrunda and içmişəm. Erməninin qavağında posta, şaxtada yatmayıb, durmayıb xidmət eləmişəm. O deməmişəm ki, mən ayın and içirəm ki, dırnaqarası məmurların torpağından ötər and içirəm. And içmişəm ki, mən də gedim balamın o torpaqlarda balamı əkim, biçim saxlayım, ev eşik tikim. Mənə xahiş edirəm torpaq verilsin. Anam məni yaşadığım evindən köçürtməyə xahiş edir ki, çıxıb özünə ayrı həyat güzaran qurasan, oğlum Bədalov Zuarı yanıma yerləşdirin. Sizdən çox xahiş edirəm, Mehriban xanım, cənab prezident, Milli Məclisin 125 deputatı, bu qanunlara hörmətlə yanaşılsın. Məktubu yazanda cavabım mənfi müsbət qaytarılsın. Məni saymamazlıq olmasın. Biz ərziyə hətta lazım gələndə vəkilə 30 manat, 40 manat pul veririk. Mənfi müsbət cavabını da almayanda bir gücü travma alırıq. Hara baxırlar bunlar? Gərək yüzlərlə gedək özümüzü orada burada odlayaq, neyniyək. Bu qamışlığı mənə veriblər. Qamışlıqdan mən balamı nə tər saxlayım. Bizim ərazidə bal bəhməzdir. Hektara 5000 pul verən Bərdə rayonunun bu əhəmiyyətli kəndinin torpaqlarıdır. Kanal 6 torpaqlarıdır. Pambıq əkirsən sentiner 55 sentiner. Yəni 5 ton yarım, 6 ton, 4 ton, 3 ton yarım. Bura 2 ton da pambıq vermir. Əkdiyim xarici borcu da ödəməz. Pambıq da Əhmədi zavod. Niyə müqavilə bağlamadı? Prezidentin dəstəyinə elə şey hörmətləri varsa, mənim yerimi də pambıq əkərdim. Mən də ağ qızılın pulundan istifadə eləyəydim. Sizdən çox xahiş edirəm mənə köməklik göstərəsiniz. Bərdə rayonunun icra hakimiyyətinə ciddi tapşırıq verəsiniz. Bizim əraziyə komissiya ayrılsın. Bizim torpaqlarda düzgün islahat aparsın ki, mənim torpaqla təminim təmin edilsin. Sizdən xahiş edirəm 10-15 sot dövlət rüsumu nədir? 100% ödəyirəm və icarəyə 1-2-3 hektar. 2-3 hektar torpaqla mən təmin edib 2 əskər, Azərbaycan əskəri bizi üçümüzdə. Bu günlərim səfərbər olsa, silahlı gedib, uşağım da hal-hazırda xəstədir, dura bilmir, başından malicə alır. Dünənlərim qəbulda olmuşam, qəbulda birinci mavin İlham müəllim və Vahid müəllim. Abiyyət qutarmamışdı, çıxıb gedirdilər. Mən uşağımın reseptini göstərdim ki, mən resepti ala bilmirəm. Mənim şikayətimə niyə baxmırsınız, mənə niyə təmin etmirsiniz? Mənim Mehriban xanımın da hal-hazırda ərzəsi Bərdə rayonunun ədliyyə iş mərkəzindən göndərilib Bərdəyə. İş mərkəzinə mövsüm deyilən bir yerə. Onu da bildirmək istəyirəm ki, bu yaxında bələdiyyə torpaq xəritə çəkmə layihəsində oranın rəhbəri, oranın kadastr xidmətinin nümayəndəsi bildirdi ki, İlqar müəllim, sizdə hər bir sahədə artıq torpaq var, hər bir sahədə müqaviləsi lazımdır, həddən artıq torpaqlar var, müqaviləsi bitmiş. O, oradan mənə göstərdi ki, məmura bildirdi ki, xahiş edirəm o şoranlıq torpaq olan ərazini koordinatı verdi ki, nə var, nə var, həmən o şoranlıq çıxacaq, gedib oranı göstərsin. O, həmən nömrəni deydi, həmən sahə çıxdı, getdi oraya, baxanda gördüm, sırf şoranlıqdır, dedim buradan mən. Əkin, apara bilərəmsə, mənə verin. Buranı verirsinizsə,
dərhal bura pambıq əkini aparım. Görün bura zavod pul buraxıb, bura 1 manat çit alıb səbbəyə icazə verəcək, verməyəcək. Sizdən xahiş edirəm mənə 1-2 hektar torpaq verəsin.